Göyçayda iki mərtəbəli fərdi yaşayış evi yanaraq külə dönüb. Hadisə rayonun Məlikənd kəndində qeydə alınıb. Yanğın zamanı kənd sakini 66 yaşlı Şamil Paşaoğlu Abdullayevə məxsus iki mərtəbəli ümumi sahəsi 200 kvadrat metr olan evin 140 kvadrat metrli hissəsi əşyaları ilə birlikdə yanaraq külə dönüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Göyçay rayon yanğından mühafizə hissəsinin 3 yanğın söndürən maşını və 19 nəfər şəxsi heyəti cəlb olunub. Alovu söndürülüb və geniş əraziyə yayılmasının qarşısı alınıb. Hamamın işi karotku verdi. Da elə bir şey var kaçıb da durdum o işıqları ayırdım. Oturduq, zəng elədim elektrikə ki, bəs səhər gəlib oranı düzəldərsən. Oturub evdə çay içirdim, televizora baxırdım. Gördüm ki, təzdən banda həmin o svarka kimi yenə səs oldu. Səs olunda gördüm ki, banda yalov var. Ondan sonra pazarlığa zəng elədim. Bələcə bir tonqal kimi yanırdı, fuxnağın üstündə. Hadisə zamanı ev sahibinə külli miqdarda maddi ziyan dəyib. Ev sahibinin sözlərinə görə yanğın elektrik naqillərində yaranan qısa qapanmadan baş verib. Hazırda faktla bağlı araşdırma aparılır.